Salam. Əziz abituriyentlər və müəllimlər. Bugünkü video dərsimizdə alkenlər və onlarda hibridləşmə mövzusuna baxacağıq. İti çübədə bilirik ki, alkanlar CnH2n+2 formuluna tabe idi və bu ümumi formul, yəni bu şəkildədirsə, deməli 2 karbon olanda məsələn 6 hidrogen olmalıdır. Vur 2 + 2. C2H6. İndi hər hansı bir alkan yazsaq, məsələn yazaq e etan C2H6 quruluşunu yəni. Alkanlardan alken almaq üçün nə etməliyik, deməli? İki hidrogen çıxmalıdır və bu iki digen çıxdığı yerdən yerdə qalan qırılmış rabitələr qapanmalıdır bir-birinə və alacaq artıq bu alken. Deməli alkanlardan 2 digen çıxdı və molekulda bir pi rabitə yarandı. Artıq bunlar olur alkenlər. Ona görə mən alkenlərin ümumi quruluşunu yazanda nə etməliyəm artıq? Alkanlardan 2 hidrogen daha az. Yəni Cn Hn + 2 - 2 Biliyir, S -H -N. Demekli, S -N -H -N bu da edilir CnH2n. Demek ki alçenlerde ümumi formu CnH2 formasında olacak. Ve bu molekulda bir sigma bir pi rabita var. Yani karbonlar arasında sörpüçüdür. Bu rabiteden sörpüçüdür. Tabii ki bir sigma dediğim. Bu rabitede bakın bu sigmadır, bu pi'dir. İki kat rabiteden. Biri sigma, diğeri ise pi'dir. Diğeri tabi ki hidrojen karbon arasında bunlar da sigmadır. Başka karbonlarla karbonlar arasında da sigmadır. Yani bir yerde Məlikun hər hansı bir hissəsində 2qat rabit olacaq. Və bu 2qat rabitədən biri sigma, digəri isə pi rabit olacaq. İndi alkenlərdən təbii ki eten, propen, buten bu formada artıq n şəkilçisindən adlandıracağı çünki biz bunlara alken deyirik, n şəkilçisi zaten sözün özündə durur. Alken n, eten, propen, buten bu qaydada. İndi bugünkü əsas işimiz hibridləşməsinə baxmaqdır alkenlərin. İndi burada baxaq hibridləşməni demişdi. Məsələn, karbon sp3 birləşməyə malik olur normalda. Belə deyək ki, e, burada karbon 1s, yəni s1p3-dür və bir s, 3 dənə də p orbitalının hibritləşməsindən, yəni qarışıq kombinasiyasından 4 dənə yeni orbital yaranırdı. Dördü də sp3 adlanırdı. Çünki biri s, üçü p hər birinin kombinasiyası, bunların tələbində 4-ün kombinasiyasından, hibritləşməsindən yeni eyni enerjili, eyni formalı orbitallar alınmalı idi. Və əgər 4 dənə orbital hibritləşibsə, yeni 4 orbital alınmalıdı nəticədə. İndi burda, eee, hibridləşməyə baxanda fikrə gəlmək lazımdır ki, əgər 2qat rabitəli karbondusa, mən bilirəm ki, pi rabitə, pi rabitə, p rabitə, p rabitə həmişə pp orbitallarının örtülməsindən yaranır. Bunu yadınız saxlayırsınız. Yəni həmişə gözünüzün qabağına gətirirsiniz ki, p rabitə görəndə kimi deyirsiz ki, mən bilirəm ki, p rabitə pp-dən yaranır. Bunu tez yazırsınız və sonra misalə həll etməyə çalışırsınız. Sualları həll etməyə çalışırsınız. Deməli p rabitə pp orbitallarının perpendikulyar ötülməsindən. Yəni bizim üçün p rabitə görəndə p hərfləri önəmli olur. P hərfləri önəmli olur. P rabitə pp orbitalları perpendikulyar. P rabitə pp perpendikulyar. Bunları yadda saxlayırıq və p rabitənin də ee deməli yaranmasına pp orbitalları lazımdısa, karbonun dedik bir dənə s-i, 3 dənə p orbitalları var idi. Bir dənə s, 3 dənə p orbitalı var idi. Və o 3p orbitalından bu karbonumuz, baxın bu karbonumuz bir s-i, 3p-si var. Və o 3p orbitalından birini gətirir, verir bu pi rabitənin yaranmasına. Təbii ki, bu p-orbitanın yaranmasına 2 dənə p lazımsa, birini bu qoyacaq, birini də bu qoyacaq. Deməli, p-orbitanın yaranmasına 1 p-ni bu qoydu, 1 p-ni də bu qoydu ortıya. Və nəticədə p-orbitanı yaraddılar. Və həmin bu karbonun artıq yerdə qaldı 1 S-i, 2 p-si. Ona görə də bu artıq hibridləşəndə sp2 hibrid orbitalları yaranır. Biz zaten buna görə belə bir ifadə istifadə edirik ki, əgər karbon təkqat rabitəlidirsə, bu sp3, ikiqat rabitəlidirsə bu sp2 birləşmədir. Yəni bunun səbəbi budur. Əzbərdən biraz qaçınıb fikir vermək lazımdır ki, əgər onun bir p rabitəsi var isə, bir p rabitəsinə bu karbon bir p-sini verəcək və sp3-dən bir p-sini itmiş olacaq. Nəticədə sp2 hibrid orbital qalacaq bunun. Ona görə ikiqat rabitəli, yəni p rabitə ilə əlaqəli karbon sp P keç olacaq. Əgər 2 dənə P rabiti olsaydı, 2 dənə P çıxacaqdım. SP qalacaq geriyə. Yəni bu qayda ilə öyrənmiş oluruq bunu. İndi burada fikir verək. Bu e, burada baxsaq, bu deməli bu birinci karbonumda ancaq sigma rabitədir. E, hidrogenlər ancaq S-dir. Hidrogenlər qatlayan hibridləşmir. Hidrogenlərin S-lərini yazıram. Karbon ancaq sigma rabitə SP3 qoyuram üstünə tez. Burada P rabitə PP orbitalları. Ümumiyyətlə PP-ni belə yazıla bilərsiniz. Mutikdən yəqin ki hər kəs baxıb buna az çox. E, deməli PP orbitalları PP, baxın PP P, -P, P rabitanı yaradır. P rabitanı görən kimi tez deyirik ki, bu P rabitə PP orbitallarından yaranıb. Ona görə P rabitələri ilə əlaqəli karbonlarımız həmişə sp2, yəni təbii ki bir P rabitə ilə. Bir P rabitə ilə əlaqəli karbonumuz həmişə sp2 olacaq. Bu bir karbon da həmin bu pirabinə nələqəlidir. Çünki bu pirabitə 2 dənə P lazımdır. Bu P-nin bunu birincisini baxın baxın bunu belə göstərək. Burdan bu P-ni bu karbon, bu bir P-ni də bu birisi karbon qoyub və bu da sp3-dən çıxdı sp2-yə düşdü, bu da sp3-dən çıxdı sp2-yə düşdü. Nəticədə bu karbonların hər biri sp2 qaldı. Və burada digər üçüncü karbona baxsaq, bu ancaq sigma rabitəndən əlaqəlidir. Ona görə bu sp3 olaraq qalıb. Halogenlərimiz də Zaten hibridləşmə dedik S olurlar. İndi burada örtülməni soruşsalar bizdən nə deyəciz o zaman? Bu örtülməyə baxanda, bu örtülmənin bu bir başında fikir verək e, S orbitali durur. Bu bir başında da SP3 karbon durur. Bu örtülmənin yazmağı üçün ümumiyyətlə elementlərin hər birinin üstünə tez-tez e, öz orbitalını yazırıq, hansı orbitala malikdir. Sonra örtülməyə baxırıq bu cür eləmə də rahat. Bunun kənarına baxıram. Bu sp, bu sp3. Tez yazıram sp3. Bunun məsələn yazmaq istəyirəmsə, bunun kənarlarına baxacam. Bu sp3-dür, bu karbon sp2-dir. Deməli bu rabitə sp3 sp2. Sonra gedirəm Buradakı bu rabitə bu karbon sp2-dir, bu karbon da sp2-dir. Deməli bu sigma rabitə, baxın sigma rabitə deyirəm. sp2-siz belə 2. P rabitə ilə mənim işim yoxdur. Çünki p rabitə istəyir sp2-lik karbon olsun. İstəyir sp-li, istəyir sp3, fərqi yoxdur. Yəni p rabitə var isə əgər burada bu p rabitənin bir mexanizmi var, o da p p perpendikulyar. p p, -P perpendikulyar bu qayda. Vsü. Deməli bu tərəfə gələndə burada da ıı, bu karbon sp2-dir, bu karbon sp3-dür. sp2 sp3 örtülmə. Bu bir hidrogen baxanda bu karbon sp3dür bu hidrogen də sdir sp3 sürtülmə formasında olacaq bu qədər yenə də burdakı hidrogenlə karbon arasında da sp2dir bu karbon bu hidrogen də sdir sp2 sürtülmə e, videomuzun sonuna gəldik izlədiyiniz üçün hər birinizə minnətdaram bəyəndisə dostlarınızla paylaşmağı unutmayın və kanala abunə olun ki daim yeni videolardan xəbərdar olasınız təşəkkürlər